Prezident seçkilərində namizədliyi təsdiq olunmuş Razi Nurullayev təbliğat təşviqat kampaniyası çərçivəsində Şamaxı şəhərində seçicilərlə görüş keçirib. Yeni başlanğıc şüarı altında keçirilən görüşdə Razi Nurullayev seçki platforması ilə bağlı tədbir iştirakçılarına məlumat verib. Şamaxı Şəhər Mədəniyyət Mərkəzində baş tutan görüşdə öncə cəbhəçilərin təşəbbüs qrupunun namizədi Razi Nurullayevin tərcümeyi halı və sosial-ictimai fəaliyyəti barədə tədbir iştirakçılarına məlumat verilib. Yeni başlanğıc şüarı altında keçirilən görüşdə Razi Nurullayev həmçinin seçki platforması ilə bağlı tədbir iştirakçılarını məlumatlandırıb. O, prezident seçiləcəyi təqdirdə həyata keçirəcəyi layihələr barədə danışıb. Razi Nurullayev deyib ki, xüsusilə də hər bir ailənin özünə məşğulluq səviyyəsinin artırılması üçün konkret layihələri var. O, ölkəyə daha çox turist cəlb etmək üçün tədbir görülməsinin və turizm infrastrukturunun inkişaf etdirilməsinin vacibliyini də vurğulayıb. Bu baxımdan regionların potensialının yüksək olduğunu deyib. Razi Nurullayevin seçicilərə verdiyi vədlər arasında Azərbaycanın bütün şəhər və rayonlarında sosial evlərin tikilməsi və əmək haqlarının qaldırılması kimi məsələlər də var. Prezidentliyə namizəd proqramında daha çox Dağlı Qarabağ və sosial siyasət məsələlərinə diqqət çəkib. Razi Nurullayev sonda seçicilərin suallarını cavablandırıb və bütün vətəndaşları seçkilərdə fəal iştirak etməyə çağırıb.